Aziz dostlar, lütfen videoya geçmeden önce kanalımıza abone olup zenci faal eləyin ki, yeni bir ifa qoyanda haberdar olasınız. Geçək videomuza. Dəli Həsən acıqlandı. Ey, yekə danışma, sözünü qutar. Gördü yox, elə bu pəhləvan belə yola gələn insan deyil. Odur ki, axırını necə deyir? Deyim sizlərə can sağlığı. Koroğluyam ol, çıxsam düzə, baxmaram əlliyə, yüzə. Mən dəlidən öyüd, nəsiyyət, sizə həddindən aşmamaq gərək. Həylə olanda atlıların hamısı yürüdülər Dəli Həsənin üstünə. Ay Dəli Həsən, bizi yolumuzdan eləyibsən. Açı qoy bunun yarağı yasağını əlindən alaq, atını əlindən alaq. Özünü də yola salaq, çıxsın, geçsin. Dəli Həsən adı eşidəndə Koroğlu yaman sevindi. Niyə? Çünki atası demişdi ki, kəndli belə qurmaq üçün Dəli Həsənlə dostluq eləsən yaxşı olar. Amma ürəyinə də bir böyük qorxu düşdü, usta dalışıq. Dedi, niyə? Ona görə ki, atası demişdi, ya Dəli Həsənlə dostluq elə ya gözünə görsən mən. Dostluq eləməyib, düşmanlıq deyib. Odur ki, götürüb qəhrəmana nə oxuyarlar? Qəhrəmanı havası. Bir qəhrəmanı havası ilə qəhrəman ellərimizin sağlığına. Belə məndən salam olsun Dəli Həsənə. Məndən salam olsun Dəli Həsənə. And içirəm bugün dəviş olmasın, dəviş olmasın, dəviş olmasın.
selam olsun Dəli Həsənə. And içirəm bugün döyüş olmasın. Yoxsa əslan kimi gələrəm coşa, and içirəm bugün döyüş olmasın. Dedi məni istəyən aşığa anam versin. Gördünüz baba, aşıq hərbədən, zorbadan, igidlikdən deyər da, heç nəzəri yox imiş. Atlılardan bir neçəsi bir-birinə dedi, bizi bu Dəli Həsən necə əllaf eləyib, indi neçə kərvan soymuşduq biz. Dəli Həsəndən üzümüz qutarsaydı, yaxşı olardı. O da ağa Koroğludur, igid, mərd igid bilər müxənnətlə mərdliyin arasını. Odur ki, istəyir Dəli Həsənə desin ki, döyürəndə kimlər var. İkinci kəlməsini dedim, hamımızın sağlığınıza. Müxənnətdən seçilsin. Heç bir-biriylə yaxın olmasın heç zaman. Yağı düşman dərələrə tökülsün. Bu gün aramızda münsüf seçilsin. And içirəm döyüş bu gün olmasın. Münsüf həkəm hakim seçilsin mi? Hə, sənə mən yaxşı dediqcən elə bilsən. Aha bu nə işdir? Sən kimsən ki bizim aramızda bu gün münsüf seçilsin? Koroğlu gördü yox, Dəli Həsən belə istanan deyil. Götürüb, axırıncısını icazə versəz, bunu da el qaydası kimi bir oxşarı ilə deyək, biraz şad olaq, ha? Coşmayır hıdı bu qoç Koroğlu Hələ coşmayır hıdı bu qoç Koroğlu And içirəm bu gün dəyiş olmasın Ay canan Çəkərəm qılıncı. Çox sağ olun. Çəkərəm qılıncı, kəsərəm yolu. Qıraram qoşunu, bağlaram qolu. Hələ coşmayıbdı bu qoç Koroğlu. Coşdurmayın da, and içirəm bugün döyüş olmasın. Belə deyəndə Dəli Həsən acıqlanıb. Əlbəttə mənim biraz da belə danışığımı
Ustadlarımız bağışlar, burada böyük ustadlarımız oturub hər sahədə. Və gözəl aşıqlarımız, Aşıq Bəhmən, Aşıq Güləhməd, yəni aşıq dostlarımız. Biraz da məndə qorxu var da, nə olar iki şairdim olanda? Məndə kişiyəm, özüm qorxaq bir adamım. Dəli Həsən Ustad Sərtibi elə acıqlanıb ki, meydanı atı elə dolandırdı, dedi, nə eləyə bilsəz eləyin, atını da əlindən alın, özü çəkilib bir quşədə durdu. Amma Ağa Koroğlu heç sazını sinəsindən aşırmadı. Qırat ayaqları üstə, qabaq əlləri ilə birini vuranda üçü də onun zərbəsindən yıxılırdı yerə. Odur ki, Koroğlu götürüb burada. Biz Zəngi Koroğlu deyirik, amma elə mahnılarımıza Türk mahnısı deyirlər. Türkü Koroğlu ilə də məşhurlaşıb. Görək, Koroğlu nə deyir deyim, tamam ustadlarımız bizi bugün eşidənlər sağlığına. Misir qılınca tutaram, atılaram şeşbər kimi bağrım başına bataram. Çox ustadlarım bağışlarlar. Bir nəfər yavaşca Dəli Həsənə dedi ki, bu namərd oğlunu qoymadın, əvvəldə başını kəsək. Koroğlu namərd kəlməsindən acıqlanardı. Odur ki, ikincini necə deyir deyim sizə can sağlığı olsun. Çıxsa göyə, əgər qazıb çıxsa göyə, kəmən tullayıb tutaram, alın, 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 alın. Maşam gəl, gəl, gülüm gəl, gəl, hey, hey. Ölməmişəm, salam gəl, gəl, salam gəl, gəl, alın, alın. Bu meydanda təkəm gəl, gəl, təkəm gəl, gəl, alın. Namərd nədir özün öyə? Meydanda mərdici söyə, əgər qaçıb çıxsa göyə, kəməndə tullayıb tutaram. Dəli Həsən dedi, sözünü qutar, sazın hörməti var, səndən işim var. Odur ki, axırıncısını necə deyir, mən də deyim sizə can sağ olun. Thank you.
da sen bu deyip sataram ağrılarım. Paşam gel gel ey, gülüm gel gel ey. Sağan gel gel ağrına, bu meydanda teken gel gel, teken gel gel ağrına.